Beşinci elementte Kamran Aliyev. Hadisi olanda bir defa olur. Haberdarlıksız olur. Sürürüm, WhatsApp'la danışıram, Instagram'a bakan, svetofordayım. Beni, beni, çok adam, tek ben değil. Signal, ışık, signal, öyle bir ki bunlar şaxtılar veya nediler ki, ben gelirim, siz özünüz bilin, daha cemaat. Abi, şehirde ne kadar kamera var, ne kadar radar var. Bak siz bu saat şalvar giymişsiniz. O şalvarda kəmər var, deyirlər var. Deyirlər, məsələn, sıxmır. Vəfat etmiş insanın evinə cərimə gəlmişdi. Keçən il 400-dən yuxarı əməkdaş ona görə cəzalandırılıb. Ba, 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 ba. Piyada dünyasını dəyişsin, amma sürücü ola bilsin ki, heç məsuliyyəti də cəlb eləməsin. Mən belə sürücü tanımıram. 1 aprel, saat 22-də. Ad günün mübarək.